Çox yaxşı xatırlayıram o günləri. O günlər doğrudan millətimiz üçün çox ağır günlər idi. Belə bir gündə heç kəsin gözləmədiyi halda ki, Sovet əsgəri Sovet vətəndaşının üzərinə gələ bilər və Sovet tanklarının o cür gecə saatlarında insanların üzərinə hücum eləməyini heç kəs gözləmirdi. Doğrudan çox dəhşətli bir mənzərə idi. Allah millətimizə bir daha belə bir günlər qismət eləməsin, daha gözəl günlər qismət eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Və bu münasibətlə əlaqədar mən bütün xalqımı dərinə belə başsağlığı verirəm. Onların dərinə şərik oluram. Allah o ərəfədə kimlər ki xəsarətlər alıb, onlara Allah şəfa versin və dövlətimiz də həmişə var olsun, uca olsun bayrağımız. Və bu şəhidlər də ölməzdi, çünki hər bir xalqın qəlbində bu insanlar yaşayacaq.